Rayonunda Səhiyyə Təşviqat Dəstəsi olaraq bu gün sizin görüşünüzə, Əsgərə Məktub layihəsi çərçivəsində sizin yazdığınız məktublara Azərbaycan ordusunun əsgərlərinin sizə ünvanladığı cavab məktubları ilə gəlmişik. İçərisində Azərbaycan ordusunun əsgərlərinin sizə ünvanladıqları məktubları bir-bir mən sizə təqdim etmək istəyirəm və əsgərlərlə növbəti görüşümüzdə sizlərin onlara ünvanladıqları təşəkkürləri əsgərlərə çatdıraq. Salam, xoş gördük sizlər, Fərdi bacı, necəsiniz? Ümid edirəm ki, yaxşısınız. Məktublarınızı aldım, seni çizsin oldum. Bizdən digərin qalmayın, biz yaxşıyıq. Əlimizdə silah vətənin keşiyində dayanmışıq. Cavabında bir görə çox sağ olun. Ümid edirəm ki, salam mənim qardaşım, məktubunu aldım, çox şad oldum. Qürur hissi keçirdim ki, sizlərin diqqətindəyik. Bizdən nicaran qalmayın, burada hər şey yaxşıdır. Vətənimizi qorumaq hər əsgərin borcudur. Nə olursa olsun, bizim üçün çox var. Şaxta, boran, qar, öncə vətənimizin keşiyində durmalıyıq, onu qorumalıyıq. İnanıram ki, siz də məktəbi bitirib, bizim kimi vətənə layiq övlad olacaqsınız. Salam Nəzərtək bacı, çox sağ olun bu gözəl sözlərə görə. Bizdən sorun narahat olmayın, bizim üçün şərəfdir vətəni qorumaq. İnşallah dediyin kimi olar, tezliklə o çəkdiyin üç rəngli bayrağımızı həsrətində olduğumuz Qarabağımızda dağlandırarım. Buna cavab gəldiyi üçün çox sevindim, şad oldum. Şimdi bilirəm ki, evlərinə sağ-salamat qaydalıdır. Salam Əlisəm, necəsən? Məktubumu oxudum və çox şad oldum. Məktubda əsgər olmaq arzusunda olduğunu qeyd etmişsən. İnşallah sən də bizim kimi əsgər olub bu vətəni şərəflə qoruyasın. Çox şad oldum. Sağ ol əsgərlərimiz, qələbə bizim üçün. Salam Valə xanım, sizin yazdığınız məktub bizə çatdı. Oxuduq və çox sevindik ki, sizin kimi vətənpərvər övladlarınız var və siz Azərbaycan əsgərinə belə dəyər verirsiniz. İnşallah biz Qarabağı azad edəcək, sən və sinif yoldaşların arzusunda olduğun Şuşanı, Kəlbəcəri, Laçını görəcəksiniz. Siz əmin ola bilərsiniz ki, biz vətənin keşiyində hər zaman ayıq sayıq dayanacaq. Əmir gələrsə düşmənin üzərinə hər zaman yeməyə hazır. Özünüzə müğayyət olun, dərslərinizi yaxşı oxuyun. Bir daha mənim məktubuma cavab gəldiyi üçün təşəkkür edirəm və vətən keşiyində durub bizi qorduğu üçün, bizim torpağımıza geri qayıdacağına söz verdiyi üçün təşəkkür edirəm. Mən hər zaman sizdə əsgərlərimizə qarşı sevgi hissinin olmağını arzu edirəm və sizinlə bugünkü görüşümüz burada başa çatır. İnşallah yeni məktublarla, yeni xəbərlərlə sizin görüşünüzə gələrik. Çox sağ olun.